Azərbaycan xalqı var olsun. Qarabağ Azərbaycandır. Azərbaycan can Azərbaycan. Vətən müharibəsinin başlandığı ilk gün 27 sentyabrda şəhid olan Emin Kazımlının atasının bu qədər təmkinli olmasının səbəbi də elə Eminin vətən sevgisidir. Yevlax rayonuna ilk gələn şəhid Emin Kazımov təlimlərdə hər zaman fərqlənib. Atası Fərman Kazımov oğlunun nəaliyyətlərindən fəxrlə danışdı. Ana torpağa qurban verdikləri Eminin bugün doğum günüdür. Həm Eminin, həm də yadigar qoyub getdiyi oğlunun. Emin hərbiyə çox həvəsli idi, həddindən artıq. Dəcə müddətdən artıq hərbi xidmətə götürüləndə dedi ki, mən minomatçı olacağım. 60 millimetrik minomat üzrə mütəxəssis oldu. Ayda ən azı 2 dəfə tapşırıq verdilər, bunları sınağa çəkirdilər. Sınaqdan çox uğurla, çox uğurlu nəticələrlə qayıdırdı. Hara göndərirdilər? Eminin tüfəyi yox. Əvvəl mübariz postu deyirlər, burada Tərtər rayonunun Dəmirçilər kəndinin üst tərəfindədir. Oradan da bunları ayırdılar, türklər gəldi burada, türk qardaşlarımız təlim keçəndə təlimə göndərdilər və təlimdə də bir-birin səvər 97 bal təxminən bal toplamışdı. Amma ikinci, üçüncü, dördüncü və beşinci səfər 100 bal topladı. Türklər bunlardan çox razı qaldı ki, abi sən yaxşı mənimsəmişsən. Cənab, məsələn, korpus komandiri Cənab Hikmət Əsər onu Fəxri Fərmanla təltif elədi. Fəxri Fərman, bax, biri stolunuz nədir, ikisi də çastadır. Şəhidin həkim anası Zemfira İsmailova övlad acısının ağır olduğunu qəbul etsə də, oğlunun şərəfli yoldan keçməsi ona təsəllidir. Belə oğlun anası olduğum üçün özümü çox xoşbəxt sayıram. Yerdə qalan bütün şəhidlərin, anaların qabanda baş əyirəm. Onlara deyirəm ki, başınızı dik tutun. Şükür edin ki, evladlarımız qanı yerdə qalmadı. Mən fəxr edirəm ki, mənim belə atam var. Mən şükür edirəm ki, belə bizim torpaqlarımız alındı. Atamın qanı yerdə qalmadı. Mən fəxr edirəm ki, mənim belə atam var. Mən qəhrəman qızıyam. Əmimin qanı yerdə qalmadı. Yaxşı ki, o mənim əmimdir. Yaxşı ki, mən onu tanımışam. Mən əmimlə həmişə fəxr etmişəm. Fəxr etməyə davam edəcəm də. Mən onunla qürur duyuram. Tarixi qələbənin memarları Azərbaycan var olduqca xatırlanacaq. Eminin doğum gününü bir il bundan öncə ailəsi yaxın ətrafı qeyd edirdisə, bugün bütün xalq onu təbrik edir. Çünki artıq onlar bütün elin oğludur. Atasının təbriki isə bu sətirlərdən ibarətdir. Hər gün görüşünə gəlsəm dünyə, səninlə bir kəlmə danışamıram. Getmirsən gözümdən bircə saniyə, oğul yoxluğunla barışamıram. Neçə on illikdir həsrət-i həsrət, o gözəl torpağın qiyməti varmı? Neçə yiğitləri şəhid vermişik, qalanmaz onların torpaqda qanı. Allahın bu günə şükür ki, biz şəhidlərimizin qanını onlardan aldıq, şəhidlərimizin qanını onlara bağışlamadıq.